Əslan Laçından olub, Bakıda yaşayan Təvəkkül Hüseynov həyatyanı sahəsində hədiyyə verilmiş ceyranları 10 başa çatdırdıqdan sonra bugün Ekoloji və Təbii Sərvətlər Nazirliyinin əməkdaşlarına təhvil verib. Şirvan Milli Parkına gətirilən 8 baş ceyranın nəslinin artırılması məqsədi ilə onlar bugün Ağcöl Milli Parkına göndərilib. Yola salam səni, sağ salamat, sağ salamat. Əslan Laçın rayonundan olan, hazırda isə Mərdəkən qəsəbəsində yaşayan Təvəkkül Hüseynovun dediyinə görə 2007-ci ildə ona 3 aylıq 2 baş ceyran hədiyə olunub. Ceyranlara diqqət və qayğısını əsirgəməyən Təvəkkül Hüseynov həyatyanı sahəsində onları 10 il müddətində bəsləməklə 10 başa çatdırıb. Sonra ceyranları vəhşi təbiətə buraxmaq qərarına gələrkən Daxili İşlər Nazirliyinin qaynar xəttinə zəng vurub. Daxili İşlər Nazirliyindən Ekologiya və Təbii Sərvətlər Nazirliyinə məlumat daxil olan kimi Nazirliyin nümayəndələri Salyan Polis Şöbəsinin əməkdaşları ilə birlikdə dərhal həmin şəxsin evinə gedərək 8 baş ceyranı təhvil alıblar. Ceyranlar Şirvan Milli Parkına gətirilib və parkda onların bir neçə gün volyerdə saxlanılaraq adaptasiya dövrü keçməsi, həkim müayinəsinə cəlb olunması təşkil olunub. Ceyranların yalnız bu prosedurlardan sonra vəhşi təbiətə buraxılması məqsədə uyğun hesab edilib. Mən haradaysa doğrudan da qəlbən çox sakitləşdim ki, mən bunları saxladım, amma əvəz yeri yox, elə bunu təbiətə bəxş elədim. Ona görə mənə çox xoş gəldi. Bugün isə Nazirliyin nümayəndələrinin iştirakı ilə Şirvan Milli Parkında adaptasiya dövrü keçən ceyranların tarixən yaşadığı areallardan olan Ağgöl Milli Parkının ərazisinə köçürülməsi həyata keçirilib. Bu ceyranların da Ağgöl Milli Parkına artıq orada 30-a qədər ceyran yaşayır, həmin o dəstəyə göndərilir və orada da yaşayacaq. Təəssüf ki, Təvəkkül Hüseynov kimi hər kəs təbiətə, heyvanlara bu qədər yaxşı münasibət göstərmir. Hətta bəzi insanlar ceyranlara qənim kəsilirlər. Elə bu yaxınlarda Şirvan Milli Parkında qanunsuz ceyran ovu ilə məşğul olan parkın əməkdaşları Salyan polisi tərəfindən saxlanılmışdı. Milli Parkın direktoru da yeniləndi. Bu sahədə hansısa intizamsızlığa yol verən, nöqsanları olan şəxslər azad edildi. Təxminən 10-a qədər əməkdaş Milli Parkdan azad edildi və yeni əməkdaşların hazırda da cəlb edilməsi işə aparılır. Qeyd edək ki, hazırda Şirvan Milli Parkında 7000 başdan çox ceyran qorunub saxlanılır. Aytən Sakitqızı, Vüqar Məlikov, Salyan.